İsmayıllı rayonunda intellektual oyun üzrə 2016-cı ilin regional məktəb çempionatının rayon mərhələsi keçirilib. Yarışmanın əsas məqsədi ən güclü məktəb komandalarını müəyyən etmək, onların gələcək inkişafına şərait yaratmaqdan, həmçinin məktəblilərin intellektual və yaradıcılıq səviyyələrinin yüksəldilməsinə nail olmaqdan ibarətdir. İntellektual yarışmada rayon üzrə 12 məktəb komandası iştirak edib. Gərgin mübarizə şəraitində keçən yarışmada Təzəkənd tam orta məktəbi birinci yer, Diyallı tam orta məktəbi ikinci yer, Cülyan tam orta məktəbi isə üçüncü yeri tutublar. Rayonun qalib olan komandalarından toplanan şagirdlərdən ibarət komanda 14 may 2016-cı ildə Zaqatalada keçirilən zona yarışmasında İsmayıllı rayonunu təmsil edəcəklər. Havva Qurbanqızı, Leyla Nadirqızı, İsmayıllı.